İlin hazırlıq planına uyğun olaraq Hərbi Hava Qüvvələrinin aviasiya vasitələri təlim məşq uçuşlarını icra edir. Hərbi pilotların ən müasir trenajlarda uçuş vərdişləri məşq etdirdiyindən, eləcə də heyətə təhlükəsizlik qaydaları çatdırıldıqdan sonra praktiki uçuşlar həyata keçirilir. Su-25ML, Su-25 və MiG-29 tipli təyyarələr müəyyən edilən marşrutlar üzrə gecə məhdud görmə şəraitində və gündüz vaxtı havaya qalxma, yerə enmə, həmçinin müxtəlif hündürlüklərdə çətin pilotaj və döyüş manevrləri üzrə tapşırıqları icra edirlər. Həmçinin təlim məşq uçuşlarında gənc hərbi pilotlar L-39 təyyarələrində uçuş vərdişlərini təkmilləşdirirlər.